Cavid, Bakı Mərkəzi Universiteti ilə İNHA Universitetinin arasında birlikdə həyata keçirilən ikili diplom proqramında elektrik mühəndisliyi və elektronika mühəndisliyi ixtisasları üzrə elektrik mühəndisliyinin təcrübənin əsası, elektronika mühəndisliyinin təcrübənin əsası, elektrik dövrlərində eksperiment və elektrik maşınlar dərslərinin laboratoriya dərslərini tədris edirəm. Müasir dünyada texnologiyanın inkişafı, eyni zamanda əhali sayının artması səbəbilə hər keçən gün elektrik enerjisinə ehtiyac olduqca artmaqdadır. Və bu ehtiyacın artması da elektrik mühəndisliyi ixtisasının önəmini gün keçdikcə daha da artırır. Elektrik mühəndisliyi ixtisası olduqca çox böyük, geniş sahəli bir ixtisasdır. Nümunə olaraq, bu ixtisasın sahələrinə nümunə olaraq elektrik enerjisinin istehsalı, ötürülməsi, paylanması, elektrik maşınları və digər bir çox sahəni nümunə göstərə bilərik. Elektrik mühəndisliyi ixtisasının dərsləri həm mühazirə, həm məşğələ, həm laboratoriya şəraitində keçirilir və bu sayədə tələbələr nəzəri biliklərlə yanaşı, eyni zamanda praktiki biliklərə də yiyələnirlər və bu da günümüzdə tələbələrin məzun olduqdan sonra həm iş tapmaq üçün, həm çox yüksək şəkildə inkişaf etmiş mütəxəssis olmaqları üçün olduqca önəmlidir. Bakı Mühəndisliyi Universitetində həm elektrik mühəndisliyi, həm elektronika mühəndisliyi üzrə olan laboratoriyalar olduqca müasir avadanlıqlarla təmin olunmuşdur. Bu laboratoriyalar vasitəsilə tələbələr nəzəri dərslərdə öyrəndikləri nəzəri biliklərə həm praktik bilikləri əlavə etmiş olurlar, həm də bu əldə etdikləri nəzəri bilikləri laboratoriya dərslərində tətbiq etmiş olurlar. Onu da qeyd edim ki, mən özüm də dövlət proqramı məzunuyam və dövlət proqramı çərçivəsində təhsil alarkən, eyni zamanda dövlət proqramı məzun olduqdan sonra çox böyük üstünlüklər əldə etdim. Bunlara nümunə olaraq dövlət proqramı vasitəsilə təhsil alandan sonra iş imkanları olduqca geniş şaxəli olur. Eyni zamanda ikili diplom proqramının ən böyük üstünlüyü tələbələrimiz yay məktəbini Koreyada keçir. Koreyadan gələn yüksək səviyyəli professorlar yay məktəbində burada tələbələrimizə bir çox dərsləri tədris edirlər. Bizim tələbələrimiz 3 il burada təhsil aldıqdan sonra 4-cü il təhsil almaq üçün Koreyaya yollanırlar və 1 il boyunca, yəni 4-cü kursun dərslərini Koreyada təhsil alırlar. Təhsil alıb qayıtdıqdan sonra həm Bakı Mühəndisliyi Universitetinin, həm də İNHA Universitetinin məzun olaraq sayılıb, iki diploma birdən sahib olurlar. Və bu da tələbələrin həm iş həyatında, həm şəxsi inkişafında, həm kariyerasında olduqca önəmli bir nöqtədir.